Yanvarın 20-sində Gədəbəydə Ədalət Hüseynovun özünü yandıraraq öldürməsi ilə bağlı, martın 4-də reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu mətbuat mərkəzində mətbuat konfransı keçirilib. Gədəbəydən deputatlığa keçmiş namizəd yeganə Əmraslanova bildirib ki, Ədalət Hüseynovun rayon polislərinin təqibləri nəticəsində özünü ailəsi ilə birlikdə evində yandırdığını deyib. Buna qədərsə Hüseynov bir neçə dəfə polisə çağırılıb və burada fiziki zorakılığa məruz qalıb. Məhz bundan sonra intihara əl atıb. Hüseynovun polis təqibinə məruz qalmasının səbəb isə meşədən bir ağac kəsməsi olub. Hadisə baş verəndən sonra Hüseynovun xanımı həkimə Hüseynova həyat yoldaşının polis təqiblərinə məruz qalması nəticəsində özünü və ailəsini yandırmağa məcbur olmasaq da ifadə verib. Bundan irəli gələrək rayon prokurorluğu cinayət məcəlləsinin 125-ci şəxsi özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işinə başlayıb. Hələ də xəstəxanada yatan Hüseynova isə bu günlərdə keçirdiyi mətbuat konfransında ərinin polislər tərəfindən təqib olunmasını, evini və ailəsini buna görə yandırmasını təqzib edib. Evin ehtiyatsızlıq üzündən yandığı bəyanatı verib. Mətbuat konfransında Hüseynovanı ifadəsini dəyişməyə maraqlı tərəf kimi rayon icra hakimiyyətinin, polis şöbəsinin və digər rəsmi qurumların adları çəkilib. Həm də Gədəbəydəki maraqlı qüvvələr bu ailəyə həyan olan yeganə Əmraslanovaya ailəni müdafiə etməkdən çəkinməsi barədə xəbərdarlıq ediblər. Hüquq müdafiəçisi Vidadi İskəndərov bu hadisə ilə bağlı Gədəbəy rayon prokurorunun öncə 125-ci maddə ilə cinayət işinə başladığını, bu barədə qəzetlərdə yazılar dərc edildiğini, konkret ilə sücətlər olduğunu yada salıb. Həm də Hüseynovun bir neçə dəfə polisə çağırılaraq zorakılığa məruz qalması məsələsi də cinayət işində əksini tapıb. Sonradan bu hadisənin yönünün dəyişdirilməsinə toxunan hüquq müdafiəçisi bu məsələdə korrupsiya və rüşvət amilinin ola bilməsini də istisna etməyib. Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəsun Oruclu Hüseynovun özünə qəsdinin yeganə hadisə olmadığını, iqtidarın vətəndaşların hüquqlarını kütləvi şəkildə pozduğunu deyib. Vətəndaşların hüquqlarını pozmaq artıq bu hakimiyyətin tərzinə dönüb və bütünlükdə sistem dəyişilməlidir, deyə Ərəsun Oruclu mövqeyini ifadə edib.